odlu silahla törədilən xuliqanlıq cinayətlərinin üstünün açılması istiqamətində Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən uğurlu əməliyyat tədbiri həyata keçirilib. Daxili İşlər Nazirliyindən daxil olan xəbərə görə, fevralın 24-də Şirvan şəhər sakini Teyyub Tağıyevə odlu silahdan atəş açılması nəticəsində onun müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilməsi barədə Şirvan şəhər polis şöbəsinə məlumat daxil olub. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi və şöbə əməkdaşları tərəfindən həyata keçirilən birgə əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Şirvan şəhər sakinləri Azər Məmmədov, Nadir Nehmədzadə və Sabirabad rayon sakini Abil Fərzəliyev saxlanılıblar. Hal şahidlərinin iştirakı ilə Abil Fərzəliyevin üzərində şəxsi axtarış keçirilən zaman ondan sandıqçasında 5 ədəd patron, Makarov markalı tapanca aşkar olunaraq götürülüb. Araşdırma zamanı Abil Fərzəliyevdən aşkar edilən silah sursatın dəstənin digər üzvü Azər Məmmədova məxsus olması və hadisə zamanı zərər çəkənə məhz onun atəş açması müəyyən edilib. Azər Məmmədovun ətrafında keçirilən əməliyyat axtarış tədbirləri ilə onun başqa cinayətinin də üstü açılıb. Belə ki, o ifadəsində 2015-ci ilin aprelin 21-də Şirvan şəhər sakini Rəsul Əliyevə şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı Makarov tipli tapanca ilə bir neçə dəfə atəş açaraq hər iki ayağından yaraladığını bildirib. Qeyd olunan faktlarla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Zəruri əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir. Xatırladaq ki, ayağından güllə yarası alan Teyyub Tağıyev 90-cı illərdə Ukraynanın Odessa şəhərində yaşayıb və həm yerlisi Odessa-da böyük nüfuza sahib olan Rahim Ələkbərovun ən yaxın adamlarından biri olduğundan Odessa Teyyub kimi tanınıb. 2001-ci ilin noyabr ayının 29-da Rahim Ələkbərov Odessa-da qətlə yetirildikdən sonra Teyyub Tağıyev də geri dönüb.